Novruz bayramı nə qədər ovqat yaratsa da, bu günlərdə qanqaraldıcı hadisələr də olur. Daxili İşlər Nazirliyi virtual papağatı ilə bağlı vətəndaşlara müraciət edib. Bildirilib ki, Novruz bayramında vətəndaşlarımız tərəfindən kütləvi olaraq üzərinə kart məlumatı yazılan papaq fotosu paylaşılır. Adətimiz olan papağatı virtual məkana daşınır. Kiberdələduzlara yeni meydan açmamaq üçün kart məlumatlarını məxvi saxlamaq xahiş olunur.